Həm böyüklere, həm də az yaşları narahat edən problem enurezin müalicəsindən danışacağıq. Suallarımızı Milano Hospitalın yüksək ixtisaslı terapevti Vəfa Əhmədova cavablandıracaq. Uşaqlarımızın, gənclərimizin həyat ritmini pozan enurez xəstəliyi və onun müayinə və müalicələri haqqında olacaq. Sinir sistemi xəstəlikləri onurğamızda hansı fəsadları yaradar? Almanyanın İN Hospitalından Milano Hospitala dəvət olunmuş professor neyrocərrah Bahram Milani ilə aydınlıq gətirəcək. Bütün ağrılar fəqərələrin deformasyon və yırtıqların səbəbində ən modern lazer aparatlarla Milano Hospitalda əmələ getirir. Bütün bunlar günorta yaşamaq gözəldir də.